Asan xidmətlər siyahısında yer alan xidmətlərin biri də sənədlərə apostil verilməsidir. Xidmətlərdən yararlanmaq üçün sənədlərə apostil verilən şəxsin özü və ya etibarnamə əsasında nümayəndəsi çıxış edə bilər. Eyni zamanda qohumluq əlaqələrini təsdiq edən sənədlə yaxın qohumlar da bu xidmət üzrə müraciət edə bilər. Zəruri olan sənədlərin siyahısına gəlincə, apostilin verilməsi üçün təqdim edilən rəsmi sənədlərin əsli, rəsmi sənədi təqdim edən şəxsin şəxsiyyətini təsdiq edən sənədin əsli, rəsmi sənəd etibarnamə və ya qurumların müraciət məktubu əsasında təqdim edildikdə müvafiq etibarnamə və ya müraciət məktubunun əsli, rəsmi sənəd hüquqi şəxsə, nümayəndəliyə və ya filiala məxsus olduqda həmin hüquqi şəxsin, nümayəndəliyin və ya filialın dövlət qeydiyyatına alınmasını təsdiq edən sənədin əsli tələb olunur. Sənədə apostil verilməsi üçün dövlət rüsumu 10 manatdır. Sənədlərin təsdiqi 5 iş günü müddətində yata keçirilir. Sənədlərin sayı 10-dan artıq olduğu təqdirdə baxılma müddəti əlavə 5 iş gününə qədər artırıla bilər. Diqqətinizə çatdıraq ki, sənədə apostilin verilməsi yalnız 5 saylı Bakı və Naxçıvan Regional Asan Xidmət Mərkəzlərində həyata keçirilir.